Sayı nə qədərdir? 11. 11 dənə. Neçə yerə bölündü? Hansıdır? Əsas Əsas hissələri Köməkçi köməkçi hissə. hissələri. Əsas nitq hissələri, köməkçi hissələrin fərqi nədədir? Əsas hissələri həm leks Hə, hə. Həm nitq Məna daşıyır. Köməkçi hissələri ancaq qrammatik. Bəli. Əsas nitq hissələri hansılardır? İsim, sifət, say, feil, zərf, əvəzlik. Əvəzlik. Əla. İsim, sifət, say, əvəzlik, feil, zərf. Yaxşı. Əsas nitq hissə köməkçilərimiz hansıdır? Qoşma, qoşma, ədat, ədat, sonra mün Bağlayıcı, Bağlayıcı. qoşma, ədat, bağlayıcı, nida, Nida. bir də sual. ni. Hansılardır köməkçi nitq hissələrimiz? Bir də sayaq. Hansılardır? Bir dənə sayaq. Qoşma, Qoşma, ədat, nida, Bağlayıcı. bağlayıcı, nida, nida, bir dənə qaldı. Ədat. Mo Modal sözlər. sözlər.